təhsil deyir ki, bu elmi buradan başlamırlar. Ümumiyyətcə, elm hardan başlayır? Yəni, adam var, məsələn, elə fitnəli suallar verir, deyirsən ki, qardaş, bunu niyə deyirsən, deyir, mən elmlə məşğulam. Elm hardan başlayır? Elə insanlara belə demək lazım ki, elm hardan başlayar ki, bilək ki, mənə... Əslində, birinci, sən özündən asıldı hər şey. İnsanın Allahla səriyyəsi, xəlvəti. İkinci, müəllimdən asıldı. Yəni, düzgün istiqamət verən adam olmalıdır, mütləq. Əgər elm tələb edən adama düzgün istiqamət verən olmasa, o adam çapalayacaq həmişə. Görəcəksən ki, mən bunu elə görəndə bu elm örgədir, amma hələ heç örgənməyir. Var elə insanlar. Görürsən ki, elə bu neçə ildə örgənir, amma heç nə örgənməyir bələ. Səbəb 2. Ya müəllimi örgədəni düzgün deyil, yəni düzgün istiqamət vermiyor, səhvsiz örgədir. Yəni yol var, yol. O qoyduğu yol düzgün yol olmadığı üçün gedib apar bir boy olaraq. Mühümdür, çox mühümdür. Yəni kimsə axsasa, görsə özündə boşluğu, bilsin ki, ikisindən biri yoxdur. Ya müəllimi düzgün müəllim deyil, ya da ki, özünün ixlasında problem var. Gəlib çatmıyıb ona. Bir özündən asıldı, yəni özündən asıldı deyəndə, yəni ixlas nəzər tutulur. Qəsdin. Nəyə görə öyrənirsən? İkinci müəllim. Görürsən, müəllim, subhanallah, düzgün istiqamətdə öyrətmir. Var belə insanlar, görürsən, öyrənir, misal üçün, ərəb dili öyrənir. Mədinə kitabı, misal üçün, 3-4 var, kitabı, Hazırlıq kitabı. Görürsən, öyrənir insandır. Birinci kitabı öyrəndi, ikinci kitabı öyrəndi, üçüncü kitabı oxudu. Bu işə müəllimi deyir ki buna, yadda saxlamaqdır, sən də kiməsə öyrət. Bu özün diqtarı, belə şey. Başlayır öyrətməyə. Yəni kimisə öyrədir. O öyrədən, öyrənilən var ha. Gör, öyrənən kimdir öyrənən? Dağıldı hər şey. Yəni bu indi öyrənir özü. Bu nə öyrədəcək sənə, heç nə. Başalladır. Yola verirlər. Və görürsən, bu onu öyrədir, onu öyrədir, onu öyrədir, onu öyrədir. Belə illərdir, belə heç nə olmur. Güclü, yəni mütəmətkin, bilən adamın yanında axıra kimi öyrənməlisən. Öyrətməyi tələsmə hələ. Birinci kitabı qutarım ki, öyrədir. Birinci kitabı öyrədir. Var elə insanlar. Sən o öyrətdiyi adamı yazırdı o adamı, sən vaxtdan alırsan onu. Sən öyrətdiyin şey nə olacaq ki? Ayda oğlan nə demək istəyirəm? İndi qutarmışsan. Belə bir indi A hərfini öyrənmişəm, A hərfini indi öyrədirəm mənə. Bir hərflə qutarmışsın mənə. Misal üçün. Düzün istiqamət. Var misal üçün adam... İndi bu ərəb dili misaldır, misal çəkirəm, bu hər şey aiddir. Müəllim düzgün istiqamətdə öyrənmir, öyrətmir. Deyir, hər şey əzbərləməlisən. Misal üçün indi. Yəni, öyrədənlər fərqli olur, vallahi. Deyir, bütün qaydaları, bütün mətin hamısı əzbərləməlisən. Bu da adam deyir, əzbəriyim, ikinci kitabı qutarıb, üçüncü kitabı qutarıb, əzbəriyim olsun. O istər-istəməz, nə əzbərləməmsən, bir vaxt unudursan onu. Bir neçə gündən sonra unudursan, yaddan çıxır. Və sən də misal üçün, üçüncü kitabı qutarmışsan, əzbərləmsən də, yəni qaydalar, zatlar hamısı, əzbərləmsən. Birdən-birə bir neçə müddətdən sonra şeytan sayı fəsfəsə edir. Deyir ki, birinci kitabdakı, misal üçün, beşinci qaydanı əzbərləmişdir. Nədir o? Deyir, neydi o? Unudur, bax, insandır. Ya, mən bunu bilmirəm sən. Deməli, mən ərəb dil öyrənməyəcəm. Qaydım ya, əvvəldə öyrənim. Getdi əvvələ. Birinci kitabdan yenə öyrənir. 1, 2, 3, 4. Bax belə. Görürsən ki, illərdir Mədinə kitabı qutarmıyor belə. Niyə səbəb? Bu cürlə vəsvəsələrə yoluxub deyə. Təbii ki, sən dördüncü kitabı oxuyanda, misal üçün. İkinci kitabda hər hansısa bir qaydanı unutacaqsən. Təbiidir bu. O deməkdir ki, sən unudan, yəni sən hamısını, həmişə yata saxlamaqsan. Mən misal üçün, o kitabı 2003-də qutarmışdım. 2003. 10 ildən çoxdur üstünə keçib. 10 ildən çoxdur. Təbii ki, sən mənə oradan, yəni dördüncü kitabın ortasından sual verir, misal üçün. Hər hansısa bir qramatik qaydanı. Mən o bizi unudum ama. Mən əzbərləməmişim axı onu. Vaxtında, keçəndə başa düşüb, anlayıb, ötmüşəm üstündən. Keçmişəm.
Amma indi ola bilsin, unutmuşam. Amma mənə o unutmağım var ha. Qaydanı unutmağım bu saat mane olmur kitab oxuyub başa düşməyimə. Aydın oldu? Kitab oxuyub bu saat başa düşməyimə mane olmur. Ona görə yəni müəllim düzgün istiqamətdə öyrətməlidir. Var adam yüklüyür, əzbərləməlisən. Var adam deyir ki, misal üçün, 4 kitabı ki, qutarmamış, nə vadə xırda mətnli kitablar oxuyarsan, oxuma deyir. Bir də səhvsiz oxuyarsan. Halbuki, vallahi biz, mən də özümdən deyim, ikinci kitabı oxuyanda, 40-ni qutarmışdım, oxuyum. 40 hərisi. Hələ biz ərəb dilinin ikinci kitabındaydıq. 40 hərisi qutarmışdıq, yəni bununla yanaşı. Yəni, düzgün istiqamət verən adam idi ona görə. Düzgün öyrədirdi. Var misal sən çətinə salır, var sən misal üçün qorxudur. Var adam deyir, qutarmışam hamısını, amma kitab oxumuram deyir. Qorxuram bir dənə səhv oxuyaram. Subhanallah. Yəni, vəsvəsələr, yəni elm tələb edənlərə gələn vəsvəsələr çox olur. Şeytan saxlamaq istəyir səni orada. Bu addımda, bu, yəni, bu addımda səni atmağa qoymur ki, sən birdən Allahın kitabını oxuyacaqsan. Xulasa, yəni demək istədiyim odur ki, iki tərəfdən insan axsıyır. Bir müəllim, bir də ixlas. İxlasın düzgün olsa, müəllimin düzgün istiqamət versə, nəinki ərəb dili tələb edəndə, ərəb dili misal idi kitabı, bütün fənlərdə tohid, hədis, fiqh, əvvəl-əvvəldə hansınlar, müəllim düzgün istiqamət verməlidir. Adam var deyib, Usul-ü sələsəni oxumamış, əzbərləməmiş, qavaydır ərbəni. Nə var edin, nə kitab oxuyorsan? Subhanallah. Və bu yetim də miskin. Və 2 ildə əzbərləmir onu. Əzbərləmir də qardaş. Deməli, bunu əzbərləməmiş, bir dənə kitab açıb oxumayacaq. Belə öyrədiblər bunu, ona görə. Sən Usul-ü sələsəni bilirsən sən, arxayın ol. Bilirsən, sən usul sən soruşsanmısan, bu, de, hə. Sən öyrənmişsən bunu. 15 il İslamdadır. Yəni, ola bilərmi ki, yəni, üç əsası bilməsin? Bilirsən sən. Burası səni o hərif və hərif ələbzə əzbər etməkdə səni vəsbəsə salıb ki, bunu mət, ot, idu, əzbərəməsən, heç oxuya bilmərsən. Anladıblar bunu. Yazıq elə, eşidirsən ki, elm öyrənsən, deyir, yox, hələm öyrənmirəm. Niyə? Deyirlər, üç əsası əzbərəməlisən. Var belə qardaşlar. Yəni, bunlar görürəm, belə danışıram. Və misal üçün onu əzbərləyir, 2 ilə onu əzbərlədir. Əbə 2 ildə Kəş Şübhəd, misal üçün. Və misal üçün Kitab-ı Tohid. Və misal üçün Qavad-ı Ərbə əzbərlədir. Qoymur oxumaq ayrı tutabı. Bir hədisi əzbərlə ondan sonra. Misal üçün, ayı əzbərlə. Demir, ölkədən, demir ki, Allahın kitabından ölkədir. Allahın kitabından ayı əzbərlə. Hədisləri əzbərlə, misal üçün ha. Demirəm, o mətnlər əzbərlənməməli, yox. Yəni, mətnlər mühümdir, əzbərlənməlidir. Lakin qayda çərçivədə, yəni qaydasında olmalıdır hər şey. Yəni, o demək deyil ki, bunu əzbərlənmədim və salam, heç öyrənməyəcəksən. Güya ki, hansı tələb edən, elm tələb edən bu üç əsası əzbər bilir ki, indi bu saat. Yəni, düzgün müəllim, Allahu ələm, indi çoxlarında görsək ixlas normal olur. Yəni, özündən asılı olan, bağlı olan düzəldirlər bir təhər. Müəllim düzgün tapmadıqları üçün yolda qalırlar. Yəni, gedə bilmirlər. Va belə. İxlasla.com saytı tərəfindən təqdim olundu.